kanalı üçün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Hüquq müdafiəçisi Oqtay Gülalıyevin vəziyyəti ağırlaşıb. Bu barədə xanımı Firusə Gülalıyevə məlumat verib. Onun sözlərinə görə Oqtay Gülalıyevin ağciyərinə infeksiya düşüb. Komada olan hüquq müdafiəçisi Oqtay Gülalıyevin ağciyərinə infeksiya düşməsi nəticəsində vəziyyəti ağırlaşıb. Bu barədə hüquq müdafiəçisinin xanımı Firuzə Gülalıyevə məlumat yayıb. Firuzə xanımın sözlərinə görə infeksiyanın mənşəyi ağciyərə necə düşməsi barədə məlumat verilmir. Həkimlər əllərindən gələn edirlər, amma infeksiya barədə bir şey demirlər və heç bir proqnoz vermirlər, deyə Firuzə Gülalıyevə bildirib. O, bu klinikada neurocərrahiyyə əməliyyatı keçirmiş xəstənin müalicəsi üçün lazım olan hər şeyin olmasına şübhə ilə yanaşdığını bildirib. Xatırladaq ki, hüquq müdafiəçisini oktyabrın 29-da Bakının mərkəzində maşın vurub. Yaxınları və həmkarları hadisənin qəsdən törədildiyini hesab edirlər. Gec əməliyyat olunması onun ağır olan vəziyyətini daha da ağırlaşdırıb. 3 gündən sonra Heydər Əliyev fondu Oqtay Gülalıyevin müalicəsi məsələsini öz üzərinə götürərək onu İstanbul klinikasına göndərib. Müsavat partiyasının dünən keçirdiyi cəzəsiz aksiyada partiyanın başqa müavini Razim Əmraslanlı 15 gün müddətinə inzibati qaydada həbs edilib. Müsavat partiyasının başqan müavini Razim Əmraslanlı həbs edilib. Bu barədə partiyanın mərkəzi icra aparatından məlumat veriblər. Verilən məlumata görə, Razim Əmraslanlı 15 gün müddətinə inzibati qaydada həbs edilib. Xatırladaq ki, noyabrın 12-sində Müsavat partiyası Bakı Şəhər İcra Hakimiyyətinin inzibati binasının qarşısında cəzəsiz piket keçirməyə cəhd göstərib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov İrəvanda Dağlıq Qarabağla bağlı ikibaşlı bəyanatı Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının hiddətinə səbəb olub və bəyanat yayıb. Xatırladaq ki, Lavrov İrəvandakı bəyanatını bildirmişdi ki, Dağlıq Qarabağ xalqının icazəsi olmadan heç bir razılaşmanı rəsmiləşdirmək olmaz. Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun fikirləri ilə bağlı bəyanat yayıb. Bəyanatda deyilir, Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması olaraq bəyan edirik ki, Sergey Lavrov kimi təcrübəli bir diplomatın bu cür ifadələr səsləndirməsi ciddi təəssüf və təəccüb doğurur. Keçən ay Rusiyanın Soçi şəhərində keçirilən Valdai Beynəlxalq Diskussiya Klubunun 16-cı illik iclasının plenar sesiyasında çıxış edən Prezident İlham Əliyev bu məsələyə aydınlıq gətirərək bildirmişdi ki, Dağlıq Qarabağ xalqı anlayışı yoxdur, Dağlıq Qarabağın əhalisi var. Münaqişə başlayana qədər bu, bərabər hüquqlara malik olan Azərbaycan və erməni əhalisindən ibarət idi. Münaqişənin həllinə məsul olan ATƏT-in Minsk qrupu prosesi çərçivəsində Dağlıq Qarabağın erməni və Azərbaycanlı icmaları maraqlı tərəflər kimi müəyyən olunmuşdu. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mühüm beynəlxalq təşkilatların sənədlərində də heç vaxt Dağlıq Qarabağ xalqı məfhumu qeyd edilməyib. Xatırlatmaq istərdik ki, 2019-cu ildə Rusiyanın da təmsil olunduğu ATƏT-in Minsk qrupunun həmsədirləri iki dəfə regiona səfər edib və hər iki səfərin yekun birgə bəyanatlarında Dağlıq Qarabağın Azərbaycanlı və erməni icmaları ilə görüşdükləri ayrıca qeyd edilib. Sergey Lavrovun brifinqdə səsləndirdiyi fikirlər həm də ona görə təəssüf hissi doğurur ki, o Azərbaycan Dağlıq Qarabağ bölgəsindən və ətraf 7 rayondan 1 milyondan çox köçkün düşmüş azərbaycanlının öz torpaqlarına geri qayıtmaq hüququnu brifinqdə vurğulamayıb. Kural saytının baş redaktoru Əvvəl Zeynalının ölkədən çıxış qadağası ləğv olundu. O bugün İstanbula yola düşüb. Jurnalist Əvəz Zeynalının ölkədən çıxış qadağası ləğv olunub. Bu barədə o, öz Facebook səhifəsində yazıb. Əvəz Zeynalı statusunda yazıb ki, pasportu qeydiyyat üçün uzadanda ona zəng gəlib. Telefonda məhdudiyyətin götürüldüyü və rahat şəkildə İstanbula uça biləcəyi xəbəri verilib. Deməli, mən bu gün də bilet almışdım. Dünən və sırağa gün, iki gün Vergilər Nazirliyində bizim danışıqlarımıza görə nəticədə
prinsipal pulun ödənməsi şəklində razılaşmışdıq. Amma mənə demişdilər ki, biz sizə cavab verəcəyik. Nə dünən, nə də bugün cavab gəlmədi. Mən də dünən biletimi yenidən aldım İstanbula doğru və bugün də saat 3-ə qədər gördüm, cavab gəlmir. Mən bir status yazdım ki, gedirəm havalimanına, Vergilər Nazirliyindən cavab gəlmədi. Və gəldim elə, yolda da bəzi dostlar zəng elədilər ki, ola bilər bugünə alınmasın, yəni bu səhər çox təsir eləməsin. Mən də artıq nə olacaq, olacaq deyə gəlmişdim və gerçəkdən də çox narahat idim. Çünki mənim üçün də, cəmiyyət üçün də bu artıq müəyyən dərəcədə prinsipial məsələdir. Və mən artıq pasportu qeydiyyata verəndə zəng gəldi ki, dostlar da zəng elədi, amma Vergilər Nazirliyindən də rəsmi zəng gəldi ki, Ramil adlı bir idarə rəisi, dünən görüşdüyüm adamlardan biri və artıq blok götürüldü dedi. Vergilər Nazirliyinə zəng gələndə artıq mən təyyarəyə yaxınlaşırdım, yəni gömrüyü keçmişdim. Bir şey deyim ki, sərət xidməti də, əməkdaşları da bizi son dərəcə sevinclə qarşıladı və maraqlıdır ki, onlar bütün kanallara baxıblarmış, bütün bizim adımızı, hər şeyi görüblərmiş, kanal 13-ə baxıblar, Reaksiya TV-yə baxıblar. Mən sizə təşəkkür eləməzdim dostlar. Mən bunu həm də müstəqil medianın, vicdanlı və azad medianın gerçəkdən bir uğuru hesab edirəm. Bir yerdə olanda, yumruğu bir yerə vuranda, cəmiyyətin sağlam qüvvələri birləşəndə son dərəcə möhtəşəm bir şeylər çıxır. Eşq olsun. Əllərimiz ağrımasın, qollarımız ağrımasın. Hamınızı bağrıma basıram. Birazdan sonra, 1-2 saatdan sonra mən olacağım İstanbulda. Respublikaçı Alternativ Partiyasının İdarə Heyətinin üzvü Natiq Cəfərli bugün Apellyasiya Məhkəməsində artıq mövcud olmayan Vergilər Nazirliyinə qalib gəlib. Bu barədə Natiq Cəfərli öz Facebook statusunda yazıb. O statusunda yazıb ki, mövcud olmayan iddiaçı və olmayan borçla bağlı məhkəm oldu. Vergilər Nazirliyinin nümayəndəsi qapalı olan böyünə borcun necə yazıldığını izah edə bilmədi və hakim mənim xeyrimə qərar çıxardı. Noyabrın 13-də Bakı Apellyasiya Məhkəməsi Respublikaçı Alternativ Partiyasının İdarə Heyətinin üzvü Natiq Cəfərlinin işinə baxıb. Şikayəti keçmiş Vergilər Nazirliyi verib qurumun Natiq Cəfərlinin vergi borcunun olduğunu iddia edib. Natiq Cəfərli isə deyir ki, o, vöyünü bağlatdırıb və ora vergi borcu yazıla bilməz. Stat, Bakı Apellyasiya Məhkəməsi olmayan vöyünün göydən yazılmış borcla bağlı işə baxdı. İddiaçı artıq mövcud olmayan Vergilər Nazirliyidir. Mövcud olmayan iddiaçı və olmayan borcla bağlı məhkəmə keçirilib. Vergilər Nazirliyinin nümayəndəsi qapalı olan vöyünə borcun necə yazıldığını izah edə bilmədi. Hakimdən bir gün möhlət istədi. Statın sonu. Natiq Cəfərli deyir ki, sonda məhkəmə onun lehinə qərar çıxardıb. Keçmiş Vergilər Nazirliyinin nümayəndəsi bağlı vöyünə yazılan borcun mənbəyini izah edə bilməyib. Natiq Cəfərli 2016-cı ilin avqustun 13-də Nəsimi rayon məhkəməsində axşam keçirilən iclasda qanunsuz sahibkarlıq fəaliyyəti mənimsəmə və vergidən yayınmaqda ittiham olunaraq 4 ay müddətinə həbs edilmişdi. Real ittihamları rədd edərək həbsin siyasi motivli olduğunu açıqlamışdı. Bugün Milli Məclisin plenar iclasında 2020-ci ilin dövlət büdcəsi təsdiq edilib. 2019-cu ilin təsdiq edilmiş göstəricisi ilə müqayisədə 2020-ci ilin dövlət büdcəsi 1 milyard 316 milyon manat, başqa dilə desək 5,7% çoxdur. Milli Məclisin bugün keçirilən iclasında 2020-ci ilin dövlət büdcə layihəsi müzakirəyə çıxarılıb. Layihə səsə qoyularaq birinci oxunuşdan qəbul edilib. Qeyd edək ki, 2020-ci ildə Azərbaycanın dövlət büdcəsinin gəlirləri 24 milyard 484 milyon manat məbləğində proqnozlaşdırılıb. Bu, 2019-cu ilin təsdiq edilmiş göstəricisi ilə müqayisədə 1 milyard 316 milyon manat və yaxud 5,7% çoxdur. Gələn il büdcə xərcləri isə 25 milyard 617 milyon 700 min manat məbləğində nəzərdə tutulub. Bu isə 2019-cu ilin təsdiq edilmiş göstəricisinə nisbətən 427,7 milyon manat və yaxud 1,7% çoxdur.
Bundan başqa, 2020-ci ildə Azərbaycanın icmal büdcəsinin gəlirləri 27 milyard 605 milyon 300 min manat, xərcləri isə 28 milyard 192 milyon manat məbləğində proqnozlaşdırılır. Bugün Milli Məclisin plenar iclasında uşaq pulu məsələsi yenidən müzakirə olunub. Milli Məclisin deputatı Əli Məsimli parlamentdə çıxışı zamanı deyib ki, əgər hökumət hazırda uşaq pulu məsələsini həll edə bilmirsə, yeni doğulan uşaqlar üçün ödənilən 200 manat məbləği 500 manata qaldırmaqla bu məsələni kompensasiya edə bilər. Bunun üçün büdcədən 35 milyon vəsait ayrılsa, bəs edər. Öz növbəsində bu fikirlərə münasibət bildirən Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev deyib ki, bugün ən həssas kateqoriyadan olan 600 minə qədər uşağa bu vəsait ödənilir. Orta məbləğ də 100 manatın üzərindədir. Əgər bu bütün uşaqlara şamil edilsə, bugün ölkədə 18 yaşına çatmamış 2 milyon 700 min uşaq var. Hələ ən aşağı olanlara 100 manat vəsait ödənilsə, bu 3,3 milyard manat pul edir. Uşaq pulu kimi proqramlar 1 illik, 2 illik proqramlar deyil. Ən azı 5 illik, 10 illik proqramlardır. Bunun üçün ümumilikdə 18-35 milyard vəsait xərclənməlidir deyə nazir bildirib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.